Hörmətli izləyicilərim, həyatda elə şeylər var ki, yəni pulla ölçülmür, pulla alınmır, satılmır. Bu da təbiətin mənzərəsidir. Bu gördüyünüz isə bu mənzərə bir hörmətli izləyicinin villasının qabağıdır. Ekskalada, yəni yaxdan filan varsa buradan get dənizə kef elə. Adam burada qocalmaz. Adam ruhu dincəlir. Təsəvvür edin, bir dənə baxın, yan-yana villalar əhatəsində bu təbiətin cənnəti, gözəlliyi, adamı kayfdır da ev. Yəni, belə bir yerdə yaşayırsan, o demək ki, sən xoşbəxtsən. Kim xoşbəxt olmaq istəyirsə, videonu axıra kimi izləsin, hörmətli izləyicilər. Sizə sahil qəsəbəsində, dəniz kənarında 35 sot torpağın içində 3 mərtəbəli 445 kvadrat villa təqdim edirəm. Villa yarı tikili vəziyyətdədir. Tamamlamış dərəcədir. Sahibi artıq tamamlaya bilmir. O səbəbdən satır. İstədim sizə birinci dəniz hissəsini göstərdim. Bu əraziyə baxın. Bütün qonşular hamısı villadır və hər birinin dənizə xüsusi ekskalat çıxışı var. Bir dənə lotkası çatmır buranın. Yavaş-yavaş keçək villanın həyat yan sahəsini mən sizə təqdim edeyim. Siz videoya baxa-baxa düşünün ki, memarı filan çağırın, məsləhətləşin ki, burada nələr eləmək olar, nə cür dizayn eləmək olar. Mən özümlə memaram, belə düşünürəm ki, çox partlama şeylər eləmək olar da bura. Partlat da yəni buranı da, dəyəri izləyicilər. Bura nəzərə tutulub sahibinin ideyasında ki, veranda kimi əyləşmək yeridir. Üstü filan tikili var, amma içi təmirsiz qalıb hal-hazırda. Bu isə villanın tam həyətyanı sahəsidir. Burada fikir verirsə, 3 pozisiyadan ibarətdir. Get-gedə, get-gedə aşağı düşürsən, müxtəlif ağaclar da əkilib. Sadəcə indi baxılmır, baxımsız vəziyyətdədir. Keçənlərim buna 1 milyon 100 min alıcı təklif elədi, sahibi dediyinə görə. Vermədilər, fikirləri olmadı. Bugün 950 min manata bu villanı satırlar təcili olaraq. Biraz da indirim nəzərə tutublar. Bu isə villanın özüdür. 445 kvadrat ağla ilə, hər tərəf ağla ilə bəzədilib. Bura, bu isə bunun qaraj hissəsidir. Qonşularla çəpər çəkilib. Mən sizə o manaitləri göstərdim. Yəni, keyfiyyət olaraq konstruksiyası olduqca möhtəşəmdir. Adamlar iş görüb. Tam keyfiyyət. Yəni, 100 il zəmanətli bir villadır. Burada qaraj hissəsidir. Ora qapıdır. Yol asfalt. Girirsən qaraja. Xeyli bir 6-7 maşını saxlamaq olar. İndi sizi çox yormuyum. Qalxaq. Sadəcə bir dənə proyektinə baxaq. Otaqların bölgüsünə baxaq. Burası yenə balkon kimi ediblər. Bir dənə dənizə baxın. Hörmətli izləyicilər. Operator sizə göstərsin dənizi. Yaxınlaşdırsın. Burada çay nə qədər? Burada çay qədər. 100%. Samavarın buğuyla. Bura girişidir. Xol hissəsi. Sağ, zal otağıdır sağda, solda mətbəx hesablar, umumi hamam otağı və bütün mərtəbə arası monolitdir, pləkanıdır. İndi sizə ikinci mərtəbənin də operator göstərsin. Baxdıqca düşünün ki, burada təmir nə işlər görülə bilər, nə qədər simetra lazımdır ki, bu işi, bu villanı tamamlayasınız. Və sonda, hazır olanda bu dəyərini ölçülmür də, yəni bu dəyər olmayacaq. Bəh, bəh, bəh. Möhtəşəm. Sənət qaydasında, dəyərli izləyicilər, mənlə əlaqə saxlayın ömrə ilə.
daha geniş məlumat üçün sizə deyib. Üçüncü mərtəbə də var. Baxmaq sizsə operator göstərsin. Görürəm ki, baxmaq sizsiz. Gəlin, gəlin, üçüncü mərtəbədə baxaq. Bura mansard tipdir. Sırf istirahət güşəsi kimi eləmək olar buranı, mansard. Bax belə. Bir dənə mənzərəyə baxın. Ondan sonra sağollaşım sizlə. Bəh, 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 bəh. Allah hamıya qismət eləsin.